Baxaq indi pivot table tətbiq elədiyimiz halda olan menyulardan dizayn menyusu. Dizayn nə üçün? Dizayn adı üstündə mənim pivotumun dizaynını dəyişmək üçündür. Yəni pivotum üzərində gördüyüm bütün kosmetik məsələlər dizayn menyusu vasitəsilə icra edəcəm. Mən burada səliqəli bir pivot yaradaq yenidən. Daxil edək nəyi? Daxil edək janrı. Hər janrın altında da filmin adı olsun. Baxın, belə bir pivot table yaradaq. Dizayn menyusunun Pivot Table Styles bölməsindən istədiyim stylimi pivotuma tətbiq edə bilərəm. Yəni şəxsi istəyimdən asılı olaraq, baxın, hansını seçsəm, həmin styldə Pivot Table mənim üçün yaranmış olur. Sadəcə stili dəyişmək üçün. Sonra var burada nələr? Pivot Table Style Options. Row Header, hansı ki sətir başlıqlarındır. Sətir başlığı nə idi? Janrlar. Baxın, ən birinci sətirim nədir? Janr. Bəs onları janrları digərlərinə nisbətən fərqləndirib. Action janrında kinom çoxdur deyə o biraz çox çəkəcək. Ümumiyyətlə janrlarımı baxın digərlərindən fərqləndirib. Həmin o row header budur. Fərqlənməməsi üçün column header həmin o sütun başlığının fərqlənməməsini göstərir. Banded row bir sətirdən bir bəndlərin tətbiq edilməyidir. Banded column bir sütundan bir baxın bu sütuna tətbiq edilir. Burada hal-hazırda 2 sütun var deyə gəlin belə eləyək. Janr, filmin adında bu işləri yöndürürüm, 3 sütundan. Tamam, 1 sütundan 1 bənd kolonlarını tətbiq edir. Sadəcə görünüşlə bağlı bütün məsələlərimi buradan tənzimləyə bilərəm. Gəldi indi bu hissə. Bu hissə nədir? Gəlin filmin adını buradan çıxaraq, daha rahat olsun bizə. Dili salaq bura, daha qısa bir data olsun. Blank row. Yazılıbdır nə? Hər item, baxın, biz burada bir neçə terminlər görəcəyik. Item görəcəyik, label görəcəyik. Bunlar nədir? Baxın, bunların hər biri labeldir. Bu labeldir. Bura atdığımız ilk məsələ var, baxın, bu janr. Bu isə, buradakı məsələlər isə itemdir. Blank row deyir ki, hər itemla arasına blanklər əlavə elə. Yəni necə? Itemlar nədir? Action, adventure, biography, animation və s. Blank row dedim və insert blank dedim. Baxın, hər itemin action-dan sonra bir boşluq, sonra gəldi macəra, bir boşluq, sonra gəldi animasiya, bir boşluq, biografiya. Amma faktiki bu bayaqçı halda yox idi. Çünki buradan remove desəm, baxın, köhnə halına qayıtmış oldu. Deməli, bu seçimim onu tənzimləmək üçündür. İndi gəldi yenə. Report layout. Mənim pivot table-ımın, yəni hesabatımın hansı formada görünməsini tənzimləyir. Misal üçün. Məsələn, yerarxiyasını biraz artıraq. Var burada nə? Var janr, var dil. Gəlin, bir dənə də ölkə salaq. 3 yerarxiya var. Birinci janrdır, sonra dildir, sonra ölkədir. Mənə lazımdır ki, hesabatımı fərqli formada, yəni bu yerarxiyada düzdür, iç-içədir. Bunları ayrı-ayrı sütunlarda tətbiq edin. Report layoutda birinci seçim show compact form. Yəni standartda pivot tətbiq eləyirik, o compactdır. Yəni, elə bilin ki, pivot table, okey, bu hissələri atdıq. Compact forma olur. Yəni susmaya görə məndə pivotum compact formada olur. Outline adı üstündə hər birin outline edərək ayrı-ayrı sütunlara göndərir. Yəni xəttdən kənara göndərir. Outline budur. Compact, outline. Gəldi indi tablar. Tablar nədir? Cədvəl formasını salır. Baxın, compact, tabular form deyən kimi, baxın, cədvəl formasını saldı mənə göstərir ki, outline ilə fərqi nədir? Outline bu formadır, amma cədvəl formasında mənim hər bir datamın cədvəl formasıdır. Yəni, baxın, action, dil, ölkə və bu sonda isə həmin dilin totalı, həmin ingilis dili, ingilis dilinin totalı və eyni qaydanın cədvəl formasını saldı. Aydındır. Cədvəl forması, outline, xəttdən kənar və compact forma. Sonra burada nə var? Repeat all item label. Baxın, mən nə dedim? Dedim item görədir, label görədir. Bunlar labeldir. Baxın, bu sətirlərin hər biri labeldir. Bu isə itemdir. Bu mənə nə deyir? Bu deyir ki, təkrarla bütün itemları labellarda. Mən gəlib əgər bu seçimi etsəm, görərəm ki, bütün o itemları təkrarladı. Hansı ki, lazımi hissələr üzrə. Yəni, don't repeat desəm, təkrarlamayacaq. Misal üçün, bu hissənin hər bir action-a aid olduğuna görə, baxın, bura qədər. Sonda da
Aha. Hətta bu hissənin hər biri action-a aid olduğuna görə, daha doğrusu bura qədər. Bu hissənin hər birində gəlib, eyni qayda ilə bu hissənin hər biri ingilisə aiddir. Eyni qayda ilə digərləri. Gəlib satışmayan hissələrdə təkrarlamaları həyata keçirəcək. Baxın. Və gəlib hesabatı mən istədiyim formada həll eləmiş oldum. Aksiyon ingilis dilində istehsal olunduğu ölkə və büdcəsi və eyni qayda ilə digərləri. Bütün məlumatlarımı o formaya salmış oldum. Aydın da hesabatlarımı hansı formada görünməsini tənzimləyir. Kompakt deyirəm, geri qaytarıram. Sonra burada nə seçim var? Standartda baxın, kənar hissədə pivot table analyze və design hissəsi aktiv olmur, amma pivotun üzərinə gələn kimi həmin hissələr aktiv olur. Design da var burada nə? Grand total. Baxaq indi grand total nədir? Janrı saxladım burada. Dili qaytardım və ölkəni də göndərdim bu hissəyə. Burada yenə seçimlərim var. Nələrdir? Ölkələr və janrlar. Bu da nədir? Məsəl üçün, fantaziya janrında olan və Kanadada çəkilən, belə deyək, cəm. Büdcənin cəmi. Onun büdcəsinin cəmi. Və əgər mən burada sağa doğru çəksəm, baxaram ki, ən sona qədər. Grand Total'ın biri buradadır. Aşağıya doğru çəksəm, gəlin geri qaytaraq, sol və ən sona qədər doğru çəksəm, diqqətlə baxsam, görərəm ki, Grand Total'ın biri buradadır. Buradakı Grand Total hər ölkə üzrə cəmimi, sağdakı Grand Total isə hər janr üzrə cəmimi mənə göstərir. Aydındır? Məsələ budur. Yəni, sətir və sütunlar üzrə Grand Total'larım var. Bu Grand Total'ların görünüb-görünməməsini tənzimləmək üçün mən dizaynı Grand Total bölməsindən istifadə edəcəm. Baxaq necə. Bax, yazılıb nə? Of, həm sətir, həm də sütun üçün Grand Total bağla. Yəni, gəlin, biraz uzaqlaşdıraq, daha rahat olsun. Yəni, faildə hələ ki, bağlayaq, lazım deyil. Baxın, əgər gəlib bu hissətdən of desəm, həm belə deyək, sətirlər üçün, həm də sütunlar üçün olan Grand Total'ım artıq yoxdur. Amma dizaynla onu desəm, hər ikisi üçün aç. Hər ikisi də, baxın, yenidən peyda oldu. Of, bağladı. Burada ayrı-ayrı seçim var. Ancaq sətirlər üçün, baxın, gəldi hər sətir üçün Grand Total'ını burada tətbiq elədi. Ancaq sütunlar üçün desəm, on for columns only desəm, ancaq sütunlar üçün olan Grand Total'ımı tətbiq eləmiş olur. Yəni, Grand Total'larımın görünüb-görünməməsini tənzimləyirəm. İndi gəldik nəyə? Sonda burada var Sub Total. Sub Total nədir? Gəlin faildımızı geri qaytaraq. Dediyi hansı formada? Ya Analyze-dan faildə klikləyərik, ya da sağ düymə Filed. Yəni, daha bu şəkildə həyata keçirək. Neynirəm mən? Yenə iyerarxik yaratdım. Janr, ölkə. Baxın, burada diqqətlə baxsam görərəm ki, action, cəm. Yəni, action janrında olanların cəmi, adventure cəmi. Hətta məsələni biraz da gəzdiləşdirsəm, nə olacaq? Action-ın cəmi, misal üçün, hər hansı, belə deyək, ölkədə olanların cəmi. Burada indi ölkəni daha yuxarı qaydım. Misal, Hong Kong-da istehsal olunanlar bu üçüdür və onun cəmi. Bunlar nədir? Sub totallardır. Sən dili çıxardaq, qalsın bu. Bu sub totalların görünüb-görünməməyini tənzimləyir dizaynın sub totalı bölməsidir. Yəni, do not show sub total desəm, baxın, həmin sub totallar artıq görünür. Amma görünsün desəm, görünəcək. Burada iki seçim var. Deyir ki, sub totalın qruplarının yuxarı hissəsində, daha doğrusu aşağı hissəsində və yuxarı hissəsində görsənsin. Yəni, qrupun mənim budur, action qrupum, action budur. Həmin o datadan yuxarıda və ya aşağıda görünməyini tənzimləyir. Yəni, bayaq faktiki olaraq yuxarıdaydı. Əgər mən gəlib bottom seçimini etsəm, baxın, bu dəfə burada yox. Qrupumun action total, ən aşağı hissəsində görünmüş olacaq. Yəni, adı üstündə, pivot table-ımın design bölməsində mən sırf kosmetik məsələlərimi tənzimləyə bilərəm.